Bak bak bizim yaşayışımız bak budur. Bak bak bak. Bizim dərdimizə şərik olan yoxdur. Ay millət, bunu paylaşın görün. Bak, gör sel harayla gəlir. Baxın. Son günlər ölkədə keçən qeyri-sabit hava şəraiti çaylarda sulluğun artmasına və sel keçməsinə səbəb olub. Belə ki, sel Göranbay rayonunun Böyülü qəsəbəsindən vətəndaşların yaşadığı evlərin qarşısından keçib və sakinlərin həyətlərinə dolub. Videoda danışan vətəndaş iddia edir ki, aidiyyatı qurumlar tərəfindən arxların vaxtında təmizlənməməsi səbəbindən yaşadıqları ərazidən sel keçir. Bax budur, bax, bax, bax. Bizim dərdimizə şərik olan yoxdur. Ay millət, bunu paylaşın görün, bax, gör sel harayla gəlir, baxın. Baxın, cəmaat yaşadığı küçə ilə gəlir, gəlib küçələrə baxan yoxdur. Baxın, görün haralarla gedir. Cəmaat yaşadığı küçə ilə gedir, baxın. Elə dərd olmaz, gəlirlər yalandan söz verirlər, arxları qazmırlar, arxlara baxmırlar. Kəndin başında böyük bənd var, onun için qazmırlar. Gəlib doluqdur, baxın. Bu da mənim yaşadığım məhəllə.